Nərimanov küçəsində fəaliyyət göstərən Teymur Sadıqova məxsus ümumi sahəsi 32 kvadrat metr olan mağazada baş verib. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Şəki rayon dövlət yanğından mühafizə hissəsinin texnikaları və şəxsi heyəti cəlb edilib. Yanğının qarşısı qısa müddət ərzində alınıb. Buna baxmayaraq mağazanın yanar konstruksiyaları içərisindəki ərzaq malları ilə birlikdə yanıb. Mağazaya bitişik tikilən ümumi sahəsi 18 kvadrat metr olan anbar və yaxınlıqdakı digər tikililər yanğından mühafizə olunub. Alovun yanğının səbəbi partlayacaq araşdırmalardan sonra bəlli olacaq. İçəridə pes yox. Nə bilim, piletka yox, heç nə yox. Bağlamışıq, getmişıq, gedəndən 20 dəqiqə sonra başlayıbdır. Yanmağa pajarını zəndirəmişıq, pajarın düzü biraz gec gəldi. Yandı və əslanım, çəkilmək mümkün olmadı, varinədən ola bilər ki.